Herkese salam dostlar, kanalıma hoş gelmişsiniz. Bugünkü konağımız Gülare Məmmədovadır. Salam dostlar, necəsiniz? Gülare kanalına yeniden hoş gelmişsiniz. Bəli, bugün Gülare ilə söhbətimiz bu haqda olacaq ki, əslində iki mövzu konteksti barədə danışacağıq. Hansı ki, biri olacaq ki, uşaqlarla işləmək daha asandır, yoxsa böyüklərlə. İkinci mövzumuz isə aşağı levellərlə işləmək daha rahatdır, yoxsa yuxarı levellərlə. Bu haqda mövzumuz olacaq. Elə isə başlayaq. Bugünkü ilk sualımız bilirsiniz ki, uşaqlarla işləmək rahatdır, yoxsa böyüklərlə? Əslində mən uşaqlarla işləyirəm, həm də böyüklərlə işləyirəm və hər əsrin özünə dair çətinlikləri və asanlıqları vardır bildiyimiz kimi. Ancaq düşünsək ki, həm də bu müəllimdən asılıdır. Əgər müəllim nə qədər səbirli olsa, uşaqlarla oynamaq, həm oynamaq deyim də, həm öyrətmək yox, həm oynamaq daha asan olacaq onun üçün. Əslində, necə deyim, müəllim əgər hər bir balaca bir sözü belə, onu oyun şəklində ona çatdıracaq qədər səbri varsa, əgər bunu özün üçün problem görmürsə və onun üçün yaxşıdırsa, məncə, yəni müəllim üçün nəinki böyük uşaqla da məşğul olmaq onun üçün problem olmaz. Bəs məsələn, uşaqlarla da dərslər olur, böyüklərlə də. Hansının dərsindən çıxandan sonra özünü bir balaca daha çox yorğun hiss edirsən? Yorğunluq dərəcəsi eynidir. Okey, uşaqla daha çox otağa hərlənirsən və ya nələrsə etməyə çalışırsan və ya göstərirsən və s. Düzdür, uşaqlarla olan dərsdən sonra biraz okey, yorğunluq ola bilər, amma onlar qədər olan enerjik yorğunluqda oluram. Çünki bu yorğunluq hər hansı bir pasiv fəaliyyatdan sonra gələn bir yorğunluq deyil. Uşaqların nəyəsə başa salındı, özün aktiv fəaliyyatda olursan, bu aktiv fəaliyyatın sənə verdiyi yorğunluq əslində gözəl bir şey hiss elətdirir. Ona görə də məncə problem yoxdur. Bəs yaxşı, tam olaraq uşaqlara necə edirsən ki, onların o sözlər yadlarında qalır? İngilis dilində, çünki uşaqlar avtomatik bəzi sözlər var ki, heç Azərbaycanca da bilmirlər, amma İngilis dilində sözlər rahat yadlarında qalır və görürəm ki, artıq cümlə qurmağı bacarırlar. Yəni, bu proses tam olaraq necə olur? Ən zəhlən gedən şeylərdən biri uşaqlar list şəklində, necə deyim, dəftərdə, for example deyim, the small, kiçik deməkdir. Yəni, bunu yazdırma o qədər nifrət edirəm ki, mən daha çox xoşuma gəlir ki, səssiz sinema və ya necə deyim, nəyisə göstərməklə xoşuma gəlir. Məsəl üçün, light işıq mənasında mən heç vaxt demirəm. Light ancaq həmişə yuxarı göstərirəm. Uşağın beynində bu imagination yaranır ki, hə, yuxarıdakı mənim demişdi, light demişdi. O üçün artıq işıq yox, light olaraq algılayır bu sözü. Məsəl üçün, necə deyim, big rabbit var, small rabbit var. Onu mən lövhədə big və ya small rabbit yazmıyım. Big və small rabbiti çəkirəm. Çəkəndən sonra artıq onların yenə də beynində. Çünki uşaqlarda təsəvvür eləmək qabiliyyəti elə yaşlardakı çox asan olur. Məsəl üçün, ona desəm ki, ağzından alıb çıxardan bir əcdaha təsəvvür edə. Saçılar onu təsəvvür edəcək şeylərdir, imaginationları güclüdür. Və mən onları ancaq göz yaddaşıyla, imaginationla o sözləri yaddan saxlatdıra bilərəm. Yəni, minimum 21 dənə söz olur ki, uşaqlar məsəl üçün çıxanda artıq o sözləri bilirlər. Aha, lap gözəl. Bəs ümumiyyətlə, uşaqların diqqətini cəlb etmək üçün dərsən nələr edirsən? Bu, müxtəlif tür oyunlar ola bilir və digər videomda əgər izləyicilər xatırlayırsa... Bəli, o videomu da görəcəksiniz. Məsələn, uşaqların maraq dairələrinə bağlı olur. Məsəl üçün, onlara söz verirəm ki, hər dərsin axırında 10 dəqiqə qalmış, mən sizin maraq dairəniz haqqında bir şey danışacaq. Məsələn, onlar üçün artıq o dərsin axırını ümumiyyətlə gözləyirlər ki, hə, o vaxt gəlsin, müəllimə ilə bu haqda danışaq. Yəni, bu cür cəlb elətdirirəm və ya yenə söylədiyim kimi mahnılar, oyunlar və ya çəkmək ilə də ola bilər. Aha, təşəkkürlər bu mövzu haqda geniş məlumat üçün. İndi isə keçirik ikinci mövzuya. İkinci kontekstimiz isə bildiyiniz kimi, ümumiyyətlə aşağı levellarla, yəni starter, yəni beginner dediyimiz, bu levellarla, elementary ilə işləmək daha asandır, yoxsa daha çox intermediate səviyyələri ilə? Mənim bütün levellərim starter, beginner levellərdir və mən düşünürəm ki, mənim üçün bu o qədər də problemli deyil. Daha çox bir müəllim üçün də həvəsli olur və biri var ki, məsəl üçün deyirsən ki, bu qırmızı rəng reddir. Amma mən onu da bilirəm də, mənim başqa bir şey keçin deməkdənsə, qarşı tərəf artıq onun gözündəki olan maraq hiss edirsən.
Yəni sıfırdan başlayanda bu insan bilir ki, artıq nələrsə cəhd edir, nələrsə təzə öyrənir və ona görə də mənim üçün o daha gözlərindəki işıq daha maraqlı gəlir. Tamamilə doğru deyirsən. Mənə görə isə daha çox böylərlə işləmək daha rahatdır. Çünki mən sənin məsələn dərslərini izləyəndə görürəm ki, sən sadəcə olaraq tələbə ilə demək olar ki, otağın içində qurur sanki. Tələbə bəli bir-bir onların hamısının sözlərini başa düşsün. Çünki uşaqlar bir yerdə otuzdurub dil öyrətmək qətiyyən düzgün bir şey deyil. Lakin məndə isə elə bir şey olmur. Daha çox yəni böylərlə conversation şəklində dərslər keçdiyinə görə, daha çox onların belə deyək də danışıq yönümlü olduqlarına görə, yəni böylərlə elə bir lüksumuz olmur. Yəni mən ən azından 30 yaşlı bir insanın otağın içində belə gəzməyim çox absurd bir şeydir ona görə. Mənə görə şəxsən böylərlə işləmək daha rahatdır. Lakin aşağı səviyyələrmi, yuxarı səviyyələrmi? Mənə görə isə yuxarı səviyyələr daha çox rahat gəlirlər. Çünki məsələn, əksər tələbələrdə belə olur ki, səndə məsələn starter elementary 2 səviyyəni tamamlayır. Məndə isə ondan sonrakı digər levellara və IELTS dərəcələrinə, IELTS sertifikatına götürürlər. Və bu tip tələbələrdə isə mən həqiqətən keyfiyyəti özüm görürəm. Müəllim məsələn starterdən intermediate qədər gətirəndə artıq bəlkə də tələbə biraz müəllimdən bezə də bilir. Amma bizdə artıq belə bir şey olmur. Çünki 2 level sənlə, 2 level mənlə və ardı da yəni IELTS-a qədər də mənlə olduğuna görə avtomatik belə bir maraqlı bir şey olur ki, tələbə artıq qarşısında fərqli həm simalar görür, həm də ki belə deyək də, fərqli metodika ilə öyrənməyə çalışır. Təbii ki, bizdə metodika eynidir, sadəcə biz öz yorumlarımızı qatırıq sanki həmin o metodikalara. Bəli, və təşəkkürlər bu gözəl mövzular haqqda dəyərli fikirlərin üçün. Bir daha minnətdaram. Kanalıma gəldiyin üçün özlərin minnətdarlığımı bildirirəm. Mən də sənə minnətdarlığımı bildirirəm. Bye bye! Bəs Gülara, öz aramızda bu uşaq ruhlu insanlara necə dərs keçirsən? Sən kimi? Hə. Necə dərs keçirsən? Mən ən maraqlısı bu olardı deyə düşünürəm. Həqiqətən. Xahiş gəlməsən ingilis dərs keçində. Təzədən bir də. Aha. Uşaq kimi. Amma özüm bilməmiş kimi apar. Hə, yaxşı heç nə bilmirəm. Salam müəllimə, necəsiz? Please say it in English.